Divan kəndindən keçirilir. Bölgə 2 gün ərzində Azərbaycana təhvil verilməlidir. Bir çox yerli sakin evlərini boşaldıb gedirdi. Bəziləri isə Azərbaycanlıların əlinə keçməsi üçün evlərinə od vurdular. Bunu Suraz Od Bilisinin xüsusi müxbiri Will Vernon Twitter'da yazdığı məlumata əsasən xəbər verir. Qeyd edək ki, noyabrın 10-da Azərbaycan, Rusiya və Ermənistanın dövlət başçıları hərbi əməliyyatların dayandırılması barədə bəyanat imzalayıblar. Həmin bəyanatın 6-cı bəndinə əsasən Ermənistan işğal etdiyi Kəlbəcər rayonunu Azərbaycanın nəzarəti altına qaytarmalıdır.